Dediyiniz ünvan buradır? Hə, dediyim ünvan buradır. Şövkət Məmmədova küçəsi, bina 6, mənzil 14. Bəs bu qapı niyə belədir? Açılmır? Yox, qapı açılmır. Bizi bu vəziyyətə salıblar. Birinci qrup xəstə anam, gözləri görür, atam infarkt keçirib, Xocalıdan da bütün qohumlar şəhid olub. Heç kimi də vecinə deyil o şəhiddə. Ondan sonra mən özüm də ikinci qrup əliləm. 3 dənə də körpə qız uşaqlarım var. Bir oğlum, 2 qızım var. Qalıblar onlar çöldə, şeydə yaşayırlar, qalıblar. Məktəbdə yatıblar dönən gecə. Hansı məktəbdə? Bu yaxın məktəbdə? Problem nədir? Burada problem yox ki, qatqın qoma, nə deyirlər biz o vaxt yerlərdə yalvardık ki, o duruya bağlı. Zəhmət olmasa aşağıdan danışın da səs yaxşı düşsün. Aşağıdan? Evet. Burada Qaçqınqom 3 ailə bir evdir. 3 ailə bir evdə necə yaşaya bilər? Biz xahiş elədik, çox yalvardıq. Hətta o köçürülən binada 12 gün köçmədi. Orada oturduq, işığımızı, kanalizasiyamızı kəsdilər. 12 gün qaranlıqda oturduq ki, bizi narkomandan bir evə yığmayın. İynə vurur, nəşə çəkir, adam öldürüb. 20 yaşında günahsız ifsal adında bir oğlanı öldürüb. Nə üçün öldürübdü? Onu da deyək, istəyirsə sizə də deyək. Oğlanın sevgilisinə deyib, gəl mənlə yaşa, mənlə yaxınlıq elə, Şəfəq adında qıza. Şəfəq də deyib ki, mənim öz sevdiyim var, o maşından düşəndə görübdü qonşunun qızına. Deyib ki, mənlə yaşa, mənlə yaxınlıq elə, deyib yox, mənim öz sevdiyim var. İndiki hadisə ilə bağlı danışın. Bir dəqiqə, deyib, mənim öz sevdiyim var, götürüb Şəfəqlə dalaşıb. Şəfəqin də sevdiyin öldürmüşdü. Günahsız yerə bir dənə balanı öldürən adamla biz getdik Qaçqınqoma, Gəray müəllimə dedik, Əli müəllimə dedik ki, bizi bir yerdə salmayın, o adam öldürür, günahsız adamları öldürür, iynə vurur, atasını döyür, anasını döyür. Xahiş edirik, ev verirsinizsə ona, başqa bir otaq ona ayırın, bir iki otaq da bizə ayırın, balalarımızla, xəstə canımızla yaşayaq. Dedilər, yox, yox, gedin hamınız dörd otaq verir, sizə qalın. İndi bu Kürdəmiri girib bura, bir narkomanla yaşaya bilmirdik, bəs deyil, bir dənə də dəli, Kürdəmirin dəli. Əli 22 yaşında Seylon adında qızı düşüb canımıza. Biz Ağdamdan, mən anam Ağdamlandı, atam Xocalıdandı. 3 dənə də atama verib bu ev, 3 dənə də nəvəsinə. Bunlar da girib deyir, siz çıxın, siz qaçqın deyirsiniz, biz Kürdəmirlər bu evdə yaşamalıyıq. Ay balam, nətər deyir, mən bura 5 min manat pul vermişəm. Qızımı deyir, 5 min manat verib çota saldırmışam. Qaçqınqoma 5 min manat verib Kürdəmirli yaşamalı deyil. Bu binada çəkiliş aparsanız, başdan əla hamısı Qubalılar, Kürdəmirlər, adı da olur ki, qaçqınlar yaşayır. Yaxşı, bunu qoyaq bir tərəfə, o da bizim millətdir. Qarışmıram. Bəs yaxşı, biz deyirik yaşa da, Kürdəmiriyə nə deyirik? Deyirik yaşa, yaşamır. 3 gün bundan qabaq atamın öyrədib o Kürdəmiri qızı, atamın ağzını bıçaqla kəsiblər. Şəkilləri də var. Aparıb qoymuşuq polisə, tutmurlar. Deyir ki, buraxıblar, geyiblər ki, get qapını, qırın girin içəri. İndi qorxumuzdan qapını açmırıq ki, 3 dənə uşaq var, ondan sonra atam var, anam var, öldürəcəkdir. Polisə zəng gəlir 102-yə. 102 də deyir ki, bizə məlumatımızın cavabına deyir ki, sizə kömək gələcək. Kömək də gəlib nə tər gəlir? Polis deyib ki, gedin qapını qırın, öz eviniz deyil, girin. Ay balam, onların havaqdan öz evidir. Mənim atamın 70 yaşı var, ağzı da bıçaqla kəsilib, atama verilib bu iş. Sən niyə o bıçaqla anana tutub salmırsan içəri, göndərirsən. Sonra gəldi polislər, 5-ci bölmənin polisləri, kamera ilə çəkdilər ki, qapı qırıblar, amma qırılmayıb da, açılmayıb. Ondan sonra Qurana and olsun kameraya çəkmişəm. Binəqədinin rəis müavini gəlib, özü lom saldı qapıya, təpi ilə vurdu qapını. Xahiş edirəm, çəkin, işıqlandırın. Bax, qalmışıq içəridə, işıq yox, qaz yox. Bizi qırıb baxırlar, ağzımızı bıçaqla kəsiblər, kəsən adamı tutmurlar. Deyirəm, niyə tutmursunuz? Deyir, yaxşı eləyirik. 10 il türmədə yatıb. 10 il türmədə yatıbsa, gəlib bizi də bir nəfər də ölməlidir. Yenə tutun salın içəri. Bəyən bu türmədən ötürüdür. Türmələr yazıq günahsızlardan ötürüdür. Şərləyib salırlar günahsızlar içəri, narkomanları buraxırlar çölə. O içəridə yatan hamısı namuslu, qeyrətli balalardır. Onlar vətəninin, qızlarımızın, bax, mənim kimi anaların keşiyində durmaq istəyənlərdir, haqqını tələb edənlərdir. İçəridə yatanlar buraxsınlar, bax, bir də narkomanları salsınlar içəri. Bizə verilən bu 4 otaqlı evi geri qaytarırıq. Biz bu 4 otaqlı evdə yaşamaq istəmirik. Bizə verilən 4 otaqlı, 10 nəfər adama, 3 ailəyə 4 otaqlı ev verib istəmirik, mümkün deyil yaşamaq. Gəlin, xahiş edin, təhvil götürün, gələn yoxdur. Deyir, elə qırın bir-birinizi. Dövlət gəlib, polis idarəsinin rəisi Namiq müəllim adam bura göndərib ki, o qızı tutun qollarından gətirin salın içəri. Nədir bəyəm, düzgün adam içəri salırsınız, nəşə xoru salmırsınız, nəyə görə onu salmırlar içəri? O nəşə çəkən oğlan polislərə iş verir, nəşə satır, köməkliyə elir. Şəxsən mən o Quliyev amilin burada 5 nəfərlə nəşə çəkən oğlanlarla hər gecə gedirlər. Oradan Kürdəmirdən Seylon gətirir, Sevda adında qız gətirir, nəşəni verirlər amilə. Amil də bax bu məhlədə heç kim işləmir. Bu məhlədə ancaq hamısı bəzilərdə, hamı yox, bəziləri nəşə işinə baxır. Nəşəni satır, polis də bilir. Polisə də kömək eləyirlər, polisə də pul verirlər. Pula satılıblar hamısı. İndi yaxşı, bu nəşəni qoyaq qırağa. Nəşəxorları tutmurlar. Məni niyə tuturlar? Namiq adam göndərib bura ki, Binəqədinin rəisi. Nəyim 150 min manat verib harasa kiməsə gəlib bura rəis olub. Rəis olmasa yaxşı olmaz.
yaşamısan. Mən nəşəxor deyiləm. Mən atam anamı döyən deyiləm. Mən atamı anam niyə ölməlidir? Atam anamın keşiyində duran bir qızam. Balalarımı saxlayıram başımı sal başa. Nə günə qoyurdu? Ay işimiz nə məhkəmədədir? Qoy görüm burdan keçirə biləcəm. Ha, ala gör keçir, ha, bax. Bak, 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 bununla yaşamak olur, düşmandır bu. Doktorca da bizi döyür. Hazır, 10 defa bu birinci grup çok arbalı döyüp, burada zerleliyip. Pis güne koyup, binde de keçirdim bana. Kızı döyüktüler her arbat. Kızın ellerini tutup, eri başına 20 tane yumruk vurup. Kardeş bunlarla yaşayabilmirik. Hayç Ali Rövşen müəllimlə nümayende gelsin, gemiciye gelsin. Get karşın koma bizim kaydımıza kal. Biz, mən Xocalı balasıyam, yoldaşım da Ağdamlıdır, iki gözdən kordur, şəkər xəstəsidir, birinci qrup əlildir. Mən də ikinci qrup əlləm. Polisə işləyir, mənim bu qurumsaq alçaq oğlum, benamız oğlum. Polisə işləyir, düşmənçilik eləyir mənə. Bu niye vamil istiyor ki, arvadın çalıp kabağa ki, sen qadınsan, iki də görmürsün. Bu şəkildə xəsarətlər var, onu kim eləyir? Şəkildəki xəsarətləri kim getirib sizə? Çox oyunlardan çıxır. Qızda ikisi də narkotik dərman qəbul edirlər, qardaş. Dünən aparıb anası ilə qoymuşum məktəbdə, qapını bu günə salıblar, uşaq qalıb məktəb niyyətində. Hansı məktəbdə oxuyurlar? Xocalıyam, 26 nəfərdə şəhidim var. Qardaşım ölüb, qardaşım. Qardaşımın ailəsi, balası, hamısı qalıb o meşələrdə qırılıb. Bizi taftalayırlar, deyirlər qaşqın kimdir, zat kimdir. Qız deyir ki, Kürdəmin Sığırlı kəndindən olan qız deyir ki, erməni yaxşı eləyib sizin elə arvadınızı, uşağınızı belə eləyib, sizi də öldürüb kəllənizə fox qoyur. Obraş bir qeyrət əridə durub dalında baxır ona. Adınız, familiyanız nə oldu? Quliyev Qarsalan Soltan oğlu. Stepanakert rayonu Xocalı kəndində anadan olmuşam. 1950-ci ilin aprel ayının 22-sində. 5-ci bölüm yer vermişəm. Mənim ərzələrimə cavab gəlməyib. 9 ildə başımıza oyun açırlar demirik. Yeri ayıbda, ayıbda, ayıbda keçirdər. Ya sən də qurulur, sonra. İndi son istəyiniz nədir? Kimdən nə istəyirsiniz? Biz qaşın komunan tələb edirik ki, gəlsin komissiya gəlsin, özü gəlsin, sədr özü gəlsin. Evi bizdən götürsün, təhvil verirəm, evi dağıdır. 3-4 dəfə qaz açıb ki, evi partlatsın. Biz kişi üstünə bağlatmışıq. Bizi qurur, döyür. Biz təhvil veririk, verdiyi evi təhvil veririk özünə. 10 nəfər bir evdə bir qapı altında sığışmırıq, yerləşmirik burada. Düşmənçilik edirik, bizi batırıb verir ki, biz çıxaq gedək, ev qalsın Kürdəmiri qızına. 22 yaşında bir oğlanı öldürüb, bastırıb, təzdən 10-15 dəfə də bu həyətdə cinayət edir. Polis tutmur onu, polis baxmır onun işinə. Niyə baxmır polis bəs? Polis onun işlədir özünə, iş verən niyə eləyir polisə, burada da polisin nəşəsini satır, ona görə tutmurlar. Polisə xeyir verir ancaq. İş verən işlədir. Yastan bıraxıb evə ki, biz öldürsünlər. Ona görə ki, polisin baş cinayət hastarı şöbəsinin rəisinin baldız oğlunu öldürübdür. Onu qəstən saxlayır ki, o da biz öldürsün bu evdə. Onu qəstən saxlayır bu evdə. Tutmurlar. Mən o günə salıb, aparıb, 2 saat içərdə saxlayıb, qayrıb bıraxıbdır. Çor arvad olmasa birinci qrup əlildi, iki gözdən zəlildi. Bu olmasa mən onun tənbihini özüm çəkərəm. O qədər də aciz deyiləm mən.